Bayram şənliyində hər birinizi salamlayıram və bugünkü bayramımızın ümidvaram ki, çox gözəl keçəcək və hər biriniz həzz alacaqsınız. Bugün bu səhnədə 308 məktəbə qədər müəssisələrindən və uşaq evlərindən seçilmiş istedadlı və qabiliyyətli uşaqlar sizin üçün çıxış edəcək. Onların hazırlanmış hər bir nömrəsi sizin könlünüzə oxşayacaq. Ümummilli liderimiz Heydər Əliyev. Onun layiqli davamçısı, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev, Heydər Əliyev Fondunun prezidenti, millət vəkili, UNESCO və UNESCO-nun xoş məramlı səfiri xanım Mehriban Əliyevanın diqqət çəkicisi daim bizim körpələrin üzərində olub və bu qayğını bizim körpələr daim hiss edirlər. Elə bu qayğının təcəssümüdür ki, bugün bizim bu körpələr böyük səhnələrə qədəm atırlar və onların atdığı hər bir addım bizim hər birimizin qürurudur və sevincidir. Odur ki, gəlin birlikdə bizim bu körpə babalarımızın sizin üçün hazırladığı gözəl nömrələri ardıcılıqla izləyək. İlk əvvəl sözü bizim gözəl xorumuza verəcək və bu balaca balalarımız sizi salamlayacaq. Mən isə öz növbəmdə istərdim Bakışəhər İcra Hakimiyyətinin əməkdaşları və kollektivi adına bütün Azərbaycan balalarının bu bayram münasibətini təbrik edim. Arzu edim ki, qəlblərində azadlıq, gözlərində sevinç, simasında gülüş heç vaxt əskik olmasın. Balaca balalarımız, bayramınız mübarək! Hayır.
bizim gül balalarımız. İndi isə növbə bizim Xətay rayonu 3 nömrəli uşaq evinin yetirmələrindir. O balalar bizə şən qızlar rəqsini ifa edəcək və biz də böyük sevincə o rəqsi izləyəcək. Balaca balalarımız, gəlin nağıl qəhrəmanları ilə səhnənin arxasında söhbət edək. Burada yox. Qaça-qaça tərk edirik və Xətay rayonu 3 nömrəli uşaq evinin yetirmələri səhnəyə təşrif buyururlar. Buyurun. Təşəkkürümüzü bildiririk Xətay rayonu 3 nömrəli uşaq evinin təlim-tərbiyə alan körpə balalarına. İndi isə növbəni veririk biz digər məktəbə qədər təhsil müəssisəsinə və həmin müəssisənin balaca körpələri bizə Avropa rəqslərinin əsasını təşkil edən valisi öz ifasında gözəl səsləndirərək bizi vizual olaraq Avropaya aparacaq. Gəlin birlikdə izləyək. Город, что забыть не вправе я. Дом, сады, чинары и дворцы. Это мой Баку, душа моя. В честь его великие творцы пели и слагали сотни раз нежность строк, вдыхая жизнь в строку. Воспевая в баятыши раз, прославляя мой родной Баку, девичью башню и дворец Ширваншахов, древности покой, вечности и мудрости венец. Все это Баку, мой дом родной. Thank you.
мой родной Баку, и в душе храню верность и тоску. Вспоминаю дом, вспоминаю сад и бакинский двор много лет назад. Вспоминаю дом, вспоминаю сад и бакинский двор много лет назад. Строки и замени мне всего мили, от тебя вдали жить все тяжелее. Каспия причал, дом на берегу, мой Азербайджан, мой родной Баку. Каспия причал, дом на берегу, мой Азербайджан, мой родной Баку. Чайхана, дед мой и отец, мама и страна, помнят те года, хоть время вдаль спешит, как пел для них тогда Бейбутафраши. Помнят те года, хоть время вдаль спешит, как пел для них тогда Бейбутафраши. И всем моим родным бакинцам я посвящаю эту песню. Верю, что вернусь, кулач. Рандыгы ile diğer ülkelere nümunedir. Bu esnada irginden, dininden, milli mensubiyetten aslı olmayarak bütün dünya halklarını birleştiren dostluk rəqsi Məktəbə qədər təhsil müəssisəsinin ifasında buyurun izləyin. Thank you.
Təşəkkürümüzü bildirək bu balaca gül balalarımıza. Qaça-qaça-qaça-qaça səhnəni tərk edin. Növbədə isə bizim gözəl bir musiqimiz gəlir. İlk əvvəl onu qeyd edim ki, bizim musiqimiz ta qədimlərdən bəri bütün ölkələrə elə bir əks-səda salıb ki, bizim uzun dərənəmizi, innabımızı, qoç əlibimizi artıq digər dövlətlərdə belə çox gözəl tanıyırlar. Hal-hazırda innabı rəqsi sizlər üçün bu səhnədə səslənəcək. Buyurun. Küstürdük yola saldım, gözü deyin analım. Küstürdük yola saldım.
ifadələrində belə gözlənilmir. Amma bizim balaca körpə balalarımız ehtiyatlarını əldən verməyərək bizim səhnəyə çətirləri ilə birlikdə təşrif buyururlar. Just getting started. Oh, I love you, Ken.